Mən Gürcüstandakı olan platformanı ayrıca bir platforma kimi nəzərdən keçirir, amma daha çox birbaşa diyaloğu təmin edən platformadır. Və Azərbaycan da Granada görüşünə getməməsinin səbəblərindən biri kimi, təbii ki, Fransanın destruktiv rolu, Türkiyənin iştirakinin Almanya və Fransa tərəfindən bloklanması kimi səbəblər göstərildi. Eyni zamanda ümumiyyətlə Azərbaycan hesab edir ki, niyə görə bu məsələləri biz haradasa Brüsseldə, Vaşinqtonda, hətta Moskvada həll etməliyik? Olmazmı ki, Gürcüstanda həll edək? Çünki Gürcüstanın bir önəmli xüsusiyyəti var ki, Gürcüstan böyük güc deyil, regiondadır və onun mediatorluğu Azərbaycan və Ermənistan arasında olan prosesin birbaşalığına ən az mani olan mediatorluq funksiyasıdır. Və burada söhbət sadəcə platformanın təmin olunmasına görə Gürcüstan praktikası var, bilirsiniz. 2021-ci ildə o vaxtı saxlanılan, Azərbaycanda saxlanılan ermənilərin, erməni hərbi qulluqçuların və eyni zamanda Ermənistanında olan o müəyyən hərbi xəritələrin dəyişdirilməsi prosesində Gürcüstanın bir funksiyası oldu. 2022-ci ilin mayında Brüsseldəki 3-cü samitdən sonra yayda xaricilər nazirləri görüşdü. Gürcüstanın mühüm funksiyası bu istiqamətdə ola bilər və Azərbaycan bunu aktiv şəkildə təşviq edib.